Xaçmazda sərtləşdirilmiş karantin rejiminin ilk günündə toy mərasimi etmək istəyən şəxslər saxlanılıblar. Rayon polis şöbəsinin və polis bölməsinin əməkdaşları adı çəkilən ünvana gələrək toy mərasimini dayandırıblar. Bəy Şahverdi Rüstəmov və digər qonaqlar saxlanılaraq polis bölməsinə gətiriliblər. Bölmədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub. Rüstəmov və məclisdə iştirak edən 14 nəfər İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi, Epidemiya əleyhinə rejimin sanitariya gigiyena və karantin rejimlərinin pozulması ilə 200 manat məbləğində cərimə olunublar.